17 mart tarixindən etibarən həftə sonları Xaqani bağının yaxınlığındakı küçələrdə nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən verilən xəbərə görə paytaxtın Zərifə Əliyeva, Abdülkərim Əlizadə, Tərlan Əliyarbəyov və Yusuf Məmmədəliyev küçələrində nəqliyyat vasitələrinin girişinə məhdudiyyət tətbiq olunacaq və bu ərazilər piyadaların istifadəsinə veriləcək. Bununla bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən layihə hazırlanaraq Nəqliyyata Əlaqələndirmə Şurasına təqdim edilib. Şura şəhərin mərkəzi küçələrinin həftə sonları piyadalaşdırılması ilə bağlı qərar qəbul edib. Belə ki, sözü gedən küçələrdəki binalarda yaşayan sakinlərin avtomobilləri üçün nömrə tanıtma sistemi tətbiq edilməklə əraziyə giriş təmin olunacaq. Asparking mobil tətbiq etmə fərdi parklanma talonu olan sakinlər xidmətdən yararlana biləcəklər. Bu şəxslərin avtomobilləri sistem tərəfindən tanınacaq və onlar əraziyə buraxılacaqlar. Sakinlər üçün nəqliyyat vasitələri ilə əraziyə giriş Neftçilər prospektindən Tərlan Əliyarbəyov, çıxış isə Yusuf Məmmədəliyev küçələrindən olacaq. Məhdudiyyət qoyulacaq əraziyə avtomobilləri ilə daxil olmaları üçün ərazidə yaşayan sakinlərə Asparking mobil tətbiqi üzərindən müraciət edərək fərdi parklanma talonu almaları tövsiyə olunur.